Əbülfəzl əleyhissalam Aşuranın vəfadarlıq simvoludur. Fədakarlıq öz yerində, üstəlik vəfadarlıq var. Əbülfəzl əleyhissalam vəfadarlığını elə göstərdi ki, bütün o İmam Hüseyn əleyhissalamın həm ailəsi, həm səhabələrinin ürəyinə sərinlik gəldi. Aşura günü ən böyük həyat dərsini verənlərdən Əbülfəzl ağardır. Aşura günü o an gəlir ki, artıq susuz qalır körpələr. Əbu Abdullah Əbülfəzl ağanı artıq su dalınca yolluyor. Əbülfəzl Abbas ki, gedir su gətirmək, gəlir nəhri əlqəməyə. Əbülfəzl Abbas orada ədəb nümayiş elətdirdi, ədəb sərgilədi. Əbülfəzl Abbas orada əxlaq göstərdi. Əbülfəzl Abbas orada qeyrət göstərdi. Ərin atlı suya içməyə dedi, yox, nə danışın Abbas? Sənin qardaşın Hüseyn, sənin qardaşın balaları, sənin bacın Zeynəb susuz qalar, sən su içəsən. Kərbəla məktəbində Həzrət Əbülfəzl əleyhissalamın sədaqəti dünyada nədir? Elə bir şəxsiyyət yoxdur. Həzrət Əbülfəzl əleyhissalam su içsiydi, heç kəs onu qınamayacaqdı. Heç kəs. Amma bu sədaqət ona icazə vermir, sadiqlik ona icazə vermir ki, o işi görsün. Həzrət Əbülfəzl babəl həvayişdi, yəni hacətlər qapısı. Hər kəs Əbülfəzin qapısına təvəssül eləyə, Həzrət Əbülfəz ağa onu qapısından əliboş qaytarmaz.